Qızlar salam. Bugün sizinlə birlikdə bu Burcu firmasının çıxartdığı yarpaq dolmasına baxacağıq. Bugün Bazar Store-da gördüm. Dedim, niyə görə də olmasın. Yəni videoları həmişə görəndə çox maraqlı gəldi mənə. 6.99 idi. Dadlıdır. Yəni normal ətli deyil. Biz ətli bəyənirik əlbəttə ki. Amma səhv etmirəmsə buna mama demişdi ki, yalançı dolma deyirlər bizdə. Yəni dadlıdır. Biraz turş məzədir. Yağı da yerindədir bu arada. Hmm. Bəyəndim. Mən ümumiyyətlə yalançı dolmanı da çox bəyənənəm. Əladır məncə. Qiymətinə görə bahadır, qiymətinə dəymir. Üçün nə qədərə saxlayacağam. 7 manatdır. Sizcə dəyər 7 manata? Məncə yox, çünki içərisində 7 ədəd var. Okey, fərqli dadlı və sair, dadlı olmağına baxmayaraq məncə dolmaya 7 ədəd dolmaya 7 manat vermək o qədər də düzgün deyil. Sağ olun.